Azərbaycan dilini salamlayıram, xoş gördük dəyərli izləyicilər. Ermənistan parlamentində çıxış edən baş nazir Nikol Paşinyanın sərhədlərin demarkasiyə və delimitasiyası ilə bağlı səsləndirdiyi fikirlər həm ciddi etiraf, həm də hazırki danışıqların əsas düyünlərinin izazı ola bilər. Rusiya lideri Vladimir Putin bir müddət öncə bu məsələdə Rusiya Azərbaycan və Ermənistandan başqa heç bir ölkəyə ehtiyac olmadığını bildirmişdi. O demişdi ki, Sovet xəritələri Rusiya arxivlərində var və bu xəritələrlən təbii ki, Moskvanın vasitəçiliyi ilə sərhədlər dəqiqləşməldi. Bu yöndən verilən sualı cavablandıran Nikov Paşinyan da bildirib ki, Sovet dövründəki xəritələr vaxtaşır olaraq dəyişdiyi üçün onlar bir-birindən fərqlənir. Axı sual olunur, xəritələr və ərazilər necə dəyişə bilərdi? Paşinyan bu suala dəydınlıq gətirib və deyib ki, məsələn müttəfiq respublikalardan birinin Sərhədiyana rayonunun icra komitəsi Dırnaqrası Qardaş Respublikanın ehtiyaclarını nəzərə alaraq hansı otlaq sahəsinin digərinə verilməsi barədə müraciət edib və bu da qəbul olunub. Nəticə itibari ilə xəritələr də dəyişdirilib. Bu 1920-ci ildən başlayaraq Azərbaycan ərazilərinin hissə-hissə Ermənistana verilməsinin dolayısı ilə Erməni baş nazir tərəfindən etirafıdır, çünki 1920-1991-ci illər arasında Ermənistanın Azərbaycanə hansısa otlaq sahəsini və yaxud suvarmada istifadə üçün göl ərazisini verməsi ilə bağlı bircə fakt da yoxdur. Hər zaman Ermənistan bu təşəbbüslə çıxış elayıb və Azərbaycandan bəzi hallarda min hektarlarla ərazisini Əvvəlcə otlaq sahəsi kimi müvəqqəti icarəyə götürüb, daha sonra isə sərhədləri daxilinə salıb. Hazırda Qazağın Bağanis ayırım, Xeyirimli, Barqudarlı, Sofulu, yuxarı əskibara, aşağı əskibara, Qızıl Haclı, Naxçıvanın Kərki kəndinin Ermənistan ərazisində qalmasının səbəbi də elə budur. Qazağın 7 kəndi ona görə Ermənistan ərazisinə düşmüşdü ki, o kəndləri aparan böyük torpaq sahəsi Ermənistana otlaq sahəsi kimi verilmişdi. Bu son xəyanət 1983-cü ildə baş verib. Həmin il böyük hissəsi Kəməllik kəndinin meşələri olmaqla, Həsəkipara dairəsinin Cəfərlinin üstü, Soflu və Barxudarlı kəndlərini Qazağa birləşdirən strateji yüksəkliklərlə də daxil olmaqla ümumilikdə 3000 hektardan çox ərazi Ermənlilərə verilib. Eyni proses Qaragöl ərazisində də gedib. Qara gölün suyundan istifadə etməyi istəyən Ermənlilərə əvvəlcə şərait yaradılıb. Daha sonra Ermənlilər rayon rəhbərliyi ilə razılaşdıraraq göldə balıq saxlamağa və ondan istifadə etməyə başlayıb. Bir müddətdən sonrasa gölün bütün ərazisini istismar etdikləri üçün Ermənistan ərazisinə qatıblar. Yerli cəmiyyət nümayəndələri ilə buna qarşı çıxıb və toquşmalar baş verib. Nəhayət Qara göl qoruq elan edilib və onun suyundan birgə istifadə haqqında razılaşma imzalanıb. Hətta Qərbi Zəngəzur Ermənistanə verildikdən sonra da Azərbaycanın əsas ərazisi ilə Naxçıvan arasında quru əlaqəsi kəsilməmişdi. Lakin 1933-cü ilə qədər daha 9 kənd ermənlərə peşyəç edilir və nəticədə hazırki vəziyyət yaranır. Nikol Paşinyanın parlamentdəki çıxışı bir daha sübut eləyir ki, hazırki müzakirələrdə bu faktlar ortalığa qoyulub və Ermənistanlar min hektarlarla oğurladığı ərazilərin geri qaytarılması tələb edilir. Aşgəniyanın 1974-cü il xəritələrinə üstünlük verdiyi açıq aşkardı. Çünki onun xəritələri 100% olmasa da, heç olmasa 99% Ermənistanın ərazisi haqqında qanunla üstsüzə düşsün sözləri və otlaq sahəsi məsələsini hallandırması 1983-cü il qanunsuzluğundan geri çəkiləcəklərinə işarə sayla bilər. Ancaq ən əsas məqam Ermənistanda hazırda da qorxu ilə qarşılanan 1920-ci il xəritələridir. Vaşinyan heç olmasa 99% deməklə Azərbaycanın daha köhnə xəritələrinə sərhədlərin çəkilməsində İsrail elədiyini dolayısı ilə təsdiqləyir. Əgər günlər də Ermənistanda müzakirə edilən 1920-ci xəritələri gündəmə gələrsə, Ermənistan Qərbi Zəngəzurdakı ən azı 9 kəndi də Azərbaycana qaytarmağa məcburdur. O cənlərin qaytarılacağı təqdirdəsə, Azərbaycanın Qəbrayl rayonları ilə Naxtivanı birləşdirən yol birbaşa Azərbaycanın qanuni ərazisi altına keçmiş olacaq. Ermənistan Dəliüqəzdə Şurasının katibi Armen Qriqoryan bildirib ki, Bakı və İrəvan arasında sərhədin delimitasiya və demarkasiya prosesinin hansı xəritəyə əsasən aparılması ilə bağlı hələlik razılıq yoxdur, lakin qeyd edib ki, xəritənin müəyyənləşməsi üzərində üçtərəfli işçi qrupu müzakirə aparır. Mövzu ilə bağlı danışan siyasi şərhçilər Nərmala deyir ki, Ermənistan mediyası sərhədin 20-ci ilin xəritələrinə əsasında aparılacağını yazmışdı. Grigoriyan bu informasiyanı təsdiqləmir. Açın əlavə eləyir ki, Ermənistan və Azərbaycan SSR arasında sərhədin demarkasiyası prosesi məhz 20-ci illərdə başladı və sonrakı xəritələr də o illərin məlumatlarının əsasən tərtib olunub və dərhal qeyd eləyir ki, 20-ci illərin xəritələrinin tamamilə Ermənistanın maraqlarına zidd olduğu fikri ilə razı deyil. Grigoryanla açıqlaması Bakının 1920-ci ilin xəritələrinin əsas götürülməsi isteyində olduğundan xəbər verir. Ərcənd 1920-ci illərin xəritələrində Bakı və İrvanın fərqli yanaşması olduğu istisna deyil. Ermənistan 1926-1929-cu illərin xəritələrində əsasən delimitasiyanın aparılmasını istəyir. Bu illərdə Azərbaycan SSR-in otlaq və əkin sahələri böyük ölçüdə Ermənistan SSR-iyə verilib. Azərbaycan Məs 1921-ci ildə mövcud olan xəritə əsasında aparılmasını istəyir. Bu Ermənistan SSR-iyə otlaq sahəsi kimi verilən ərazilərin də qaytarılması ilə nəticələnə bilər. Bu arada ordumuzun gücü açıqlandı. Dünya üzrə görün neçənci yerdəyik? Azərbaycan hərbi gücünə görə Cənubi Qafqazda lider öçədi. Mübarizə Global Firepower beynəlxalq nəşrinin 2021-ci il hərbi güc reytinqində bildirilir. Gürcüstan 92-ci, Ermənistansa 100-cü pillədə qərarlaşıb. Reytinqin ilk 5-liyinə Amerika, Rusiya, Çin, Hindistan və Yaponiya daxildir. Türkiyə reytinqdə 11-ci pillədə qərarlaşıb. Bir fotonu da diqqətinizə çatdırım. Əskərimiz düşməni həyecanlandırdı. Azərbaycan-Ermənistan sərhədində yayılan görüntü sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Ağaraz xəbər verir ki, fotoda cəbə xəttində Ermənistan bayrağının tərsən asıldığı görünür. Azərbaycan əskərinin yaxınlığı düşmən tərəfi o qədər həyəcanlandırıb ki, bayrağı da tərsən asıblar. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bu cür videoların davamı üçün isə kanalımıza abunə olun və bildiriş zəngrovunu aktiv eləyin. Unutmayın ki, sizin dəstəyiniz bizim üçün çox əhəmilidir.